Bu oğlandığı dalaşan anasıyla. Niye dalaşsın ay balan ona? Hə? Adın nədir sən? Mən anamla dalaşmıram. Valeh. Adın nədir sən? Valeh adım. Nə? Valeh. Valeh, hə. Niyə anınla problem yaşayırsan? Nə olub ki? Anı ilə problem yaşayırlar. Mən anamla problem yaşayırlar deyəndə, xanım, uşaqlıqdan ki anam mən aramayıb, axtarmayıb, baxmayıb, anama qarşı ürəyimdə küskünlük. Sənin anaya qarşı ürəyində küskünlük olmaz. Kəşkə mənim anam uşaqlıqdan mənə ataydı. Kəşkə mənim anam ikinci zəfədərə gediydi. Amma mənim anam sağ qalıydı. Anam səni atsa da, anam sənə qarşı, anaların səhvi olmur. Anaların səhvi olmur. Elgis, yox, anaların səhvi, ana, ana da səhvi, ata da... Mən öz fikrimi deyirəm. Mən öz, yox, qoy bir fikrimi bildirim sonra. Ən böyük səhvi analar başlayır ki, o uşaqlar travma ilə böyüdür. Ən böyük səhv analarındır. Yox, yox. Anayam, deyirəm. Qoy mən deyim, mən deyim sizə. Ana, mən öz fikrimi deyirəm, sonra müdaxilə eləyərsiniz. Ana, durduq yerdə, kefindən. Nəsə olur ki, nəsə məcbur olunur ki, bunu eləyir. Hansısa bir ağılsız bir kişi tərəfdən. Nəsə məcbur qalır eləyir. Ana heç vaxt zulümlə, zillətlə, o bir dənə sancı var, onun bir dənə saniyəsini adam dözə bilmir. Onu ana görüb, onu dünyaya gətirir zulümlə. Bir ad, bir gün tapır, bir gün tapmır. Danlaqla, eləsi var bəxtəvərliklə gətirir. Eləsi də var ki, zulümlən. Heç bir durduq yerdə olmur. Nə qədər də, mən şəxsən heç vaxtı nə boyda zulüm də görsəm, nə boyda şiddət də görsəm, mən valideyndə heç vaxt səhv axtara bilməz gözlərim. Görmürəm də mən o səhvi valideyndə. Çünki xəlq eləyən Allah yaradıcı qüvvədə mənim valideynlərimdir. Bugün onlar, sən inciyə bilərsən öz qəlbində, onlar səni dünyaya gətirməsin, sən bugün burada oturmazdın. Bu bir. İkinci, ananı sevməyən oğlan. Atanı sevməyən oğlan, gətirdiyi qız da sevməz. İlk öncə oğlan valideyni sevməlidir ki, xalqın özgənin gətirdiyi qızı da sevə. Hələ mən eşitmişəm ki, sən şeirə görə ailəni də dağıdırsan. Burada da mamondan giləylənirsən. O sənin öz şəxsi problemindir, o mənim adiyyatı yoxdur. Amma mənim öz fikrimlə deyirəm ki, mən anadan heç vaxt, anadan, atadan heç vaxt mən mənfi fikir bildirməyə, mənim həyatı bu boynuma borcuna ola bilməz ki, yəni mən kiməm ki, mən durum məni yaradan, xəlq eləyənlə, məni yaradanla, dünyaya gətirənlə, nə olar, anadır da. Anadır da, ana bəs sənin səhərə qədər yuxusuzluğu, 9 ay qarında daşımağı, bəs o sənə hər şey eləyir, bir dənə ananı bağışlamaq olmur, harada görünüb bu? Niyə bağışlamırsın? Ana sənin hər şeyi bağışlayır. Elə evlatlar var ki, bağışda məni narkoman olur, elə qız var ki, ananın atanın başını yerə soxur, yenə ana ata qolunu da açır, ağlayır balasını elə qoruyur ki, adı bir dənə o sosial şəbəkələrdə görürəm də, yağış yağır, orada götürür bir dənə quş, tez onu alır qənədiyin altına ki, balama mənim yağış dəyməsin, nəsə olmasın, ağlayır. Quşdur da, bu bizim dili bilmir. Heyvandır da, o gün bir dənə görürəm, üzr istəyirəm, it uşağının üstünə gəlir onu. İndi onu eləyirsə, bu başqa şeylərin ananı bağışlamaq olmur. Mən anada səhv görmürəm, atada səhv görmürəm. İstəyir, nə olur olsun. İndi hərənin öz fikri var. Kəş ki, mən yenə də deyirəm, arabada oturuydu, şikəst oluydu, məni belə ataydı. Amma bilərəm ki, yenə də mən yuxuma girir, and ol Allaha, ergiz. Görürəm ki, dua eləyir da belə, yəni, ananın duası, ananın bir kəlmə Allaha əl açmağı, bilirsən nə deməkdir bu? Bu bilirsən nə deməkdir? Cənnət. Mən yaşamam sizə, siz o travmaları yaşamamsınız deyə, sizə demək rahatdır. Ana tərəfindən atılmamısınız deyə. Mən ana tərəfindən atılan uşaq görmüşəm. Yox, görmək başqa şey. Mən görmüşəm. Yox, görmək başqa şey. Yaşamaq başqa şey. Yox, fikrimi deyim. Mən biləmək, siz mən biləm nə deyəsiniz. Mən atılan uşaq da görmüşəm. Uşağı fikri verməyən də həmən uşağı da görmüşəm ki, ana eləyib. Amma o uşaq, anası həyatda olsa da, həyatdan köçsə də, o uşağın siz ağlayıb, səhərə qədər anasını ağlayıb axtarmağını görəsiniz. Aa, indi o uşağa o travmanı yaşadan kimdir? Valideynində öz... Anada günah yoxdur, ana yenə deyir. Yox, qoy deyim. Gəlin düzdürmə, gəl bir şey deyim, gəlin publikaya işləməyək. Burax publikanın başında. Kimdə publikaya işləyirik? Publikaya işləyirik. Bu dəqiqə publikaya işləyirik ki, analar bizə desin ki, əhsən. Əgər ana övladını atırsa, bəli, bəli, bu dəqiqə. Bu dəqiqə bunu qabağına qoyub danlamaqla sən publikaya işləyirsən. Konkret publikaya işləyirsən. Danlayırsan, qoymursan qabağına uşaqını danlayırsan. Adam uşaq balaca vaxtı atıb o həyatı yaşamamısansa, o sevgidən məhrum olmasan, amma sən onu yaşamamısansa, onu yaşayan adamı gəlib ittiham edə bilməsəsən. Bəs deyim, bağışlamaq
Allah'a məxsusdur. Allah bağışlayır. Biz kimik ki? O başqa. Bəs məsələt onu deyir. Əzizim, qardaş bir dəqiqə gözlə deyəsən. Ay bacı, niyə qışqıra-qışqıra danışırsan? Nə olur? Olanı deyirəm. Çünki bayaqdan ot qoymuşsan qabağa danışırsan. Mən danışmıram. Xeyr, sən niyə o gözdən baxırsan ki? O gözdən çünki bilirəm. Belə alovlu danışma. Mən belə danışa bilmərəm. Niyə alovlu danışırsan? Mən danışmıram. Ha, buyur. Çox sakit danışaq. Mən sakitəm, sözüm deyil. Sənin gözü açılmamış aləm deyib qışqırırsınız, nə xəbərdir? Düz eləyirəm. Düz eləmirsən, əzizim. Sən bir mənim fikrimə xeyr. Xeyr. Şey danışırsan. Burada şərt ana söhbətinə görə mən onu danlamıram. Mənim ona ürəyim yanır deyirəm o sözləri. Deyirəm ki mən buna ki, anaya, ananı istəməyən anada mən səhv görmürəm. İstəyirsən sabaha qədər belə qışqıra-qışqıra danış, istəyirsən nə deyirsən de. Bu mənim fikrimdir. Çünki ana səni qucağında saxlayıb, amma bunu saxlamayıb. Əşi, mən ondan danışmıram. Ondan danışmıram. Əzizim, bir dəqiqə deyən. Niyə dava verirsən mənə? Düzün deyirəm də, siz daha bilmədiyiniz, yaşamadığınız hissə görə kimisə günahlandırırsınız. Əzizim, mən heç kimi günahlandırmıram. Adam cavab verə bilmir sizə. Mən onu günahlandırmıram. Bir dəqiqə. Yox, bir dəqiqə, atam, deyəm bir dəqiqə gözlə. Mən onu danışmıram. Mənim deməyim budur ki, mənim deməyim budur ki, mən yenə deyirəm, mən öz fikrimi deyirəm. Deyirəm, mən. Mən buna demirəm, sən niyə belə? Mən deyirəm özüm fikrimi ki, mən görmürəm. Bu bir. Zülfiyyə xanım, İkinci. Bax o gün elə bir ki, ana gəldi, elə bir onun ayağına gəldi də ana, düzdürmü? Vətənat ona görə ağladı, zəng elədi, bu da ağlayıb ki, yazıq. Gəlib də ana, ana deyib ki, məni bağışla. Gəldi, onun ayağına gəldi. Gəldi, dedi ki, məni bağışla. Eqiz, o asan bağışla. Məsələ deyil, da, o 2 yaşından ana valiyə götürdü, dedi ki, əşi, indi eləyib. Eləyib də, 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 onda bütün analar uşaqlarını açsın küçəyə, uşaqlarına baxmasın, uşaqlarına möhtac olmaq vaxtına çatanda, bağışda məni nə olar, elə şey olur.